Yanğın Azpetrolun arxasındakı boş ərazidə baş verib. Hansı ki, belə deyək, ondan birə sonra Novastroykalardır da. Bu gənclik Ayna Sultanovdan üzü şey tərəfə, 20 yanvar tərəfə gələndə Karl Marx deyilirdi, ora körpüdən sonra da. Karl Marx deyilən ərazidə baş verir. Boş prosto orada da görünür də, boş quru otlardır. Böyük ehtimal siqaret kötü ilə zaddan, belə bir şeylərdən olub yanğın, amma biraz böyük miqyasdadır da, üstüdən də görünür. Saat haradasa 14 radələrində, mən 14:30-da oradan keçdim. Yəqin o da yanğın haradasa bir başlayar da, bir yarım saat əvvəl, bir saat əvvəl, onun üçün dəqiq deyə bilmərəm.